Valyuta məzənələrindəki dəyişikliklər ölkənin iqtisadiyyatına, inflyasiya səviyyəsinə, xarici ticarət balansına və əhalinin alıcılıq qabiliyyətinə birbaşa və dolayı yollarla təsir edən ən mühüm makroiqtisadi amillərdəndir. Yaxın Şərq münaqişəsinin regionda yaratdığı qeyri-sabitlik dünya valyuta bazarlarına da öz təsirini göstərməkdədir. Amerika Birləşmiş Ştatları dollar aparıcı valyutalar qarşısında dəyər itirir. Dolların zəifləməsi adətən avronun bu valyuta qarşısında dəyər qazanmasına, yəni bahalaşmasına səbəb olur. Maraqlıdır, vəziyyət belədirmi? İstər Amerika dolları, istərsə avroda dəyər qazanmadan söhbət gedə bilməz. Çünki valyutaların dəyişkənliyinin əsas səbəbləri geosiyasi qeyri-müəyyənlik, qeyri-bərabərlik və iqtisadi şoklardır ki, hansı ki bunu biz son dövrlərdə yaşayırıq. Həmçində Hörmüz boğazındakı gərginlik baxımından neft qiymətlərinin artması səbəbindən ümumidə dünya üzrə inflyasiya daha çox yüksəlir. Amma dünya üzrə neft ticarəti əsasən Amerika dollarına vasitəsilə həyata keçirildiyi üçün bu Amerika dollarını deməli daha çox dəyərdə saxlayır. Və ikinci əsas fikrinizi cəlb etmək istədiyim nüans ondan ibarətdir ki, hər hansısa bir bölgənin və yaxud da ki ölkənin mərkəzi bankı faiz dərəcəsini yüksəkdə saxlayır. Ondan ötürü ki, inflyasiyanın qarşısı alınsın, iqtisadiyyatı normalda saxlaya bilsin. Amma digər tərəfdən faiz dərəcələrinin yüksək olması digər investorların bu valyuta üzərindən ticarət etməsini daha çox maraqlı etdiyi üçün bu həmin valyutanın yüksəlməsinin, dəyəri qazanmasının göstəricisidir. Amma əslində həmin ölkənin bölgə üçün inflyasiya daha yüksək xətt üzrə gedir. Son günlər dünya valyuta bazarlarında baş verən dəyişikliklər Azərbaycanda da diqqətlə izlənilir. Dolların sabit qalması, avronun bahalaşması həm ixal-ixrac münasibətləri, həm də daxili bazarda qiymət dinamikası baxımından müxtəlif suallar doğurur. Maraqlıdır, valyuta bazarındakı bu dəyişikliklərdən Azərbaycan iqtisadiyyatı necə təsirlənə bilər?